Hörmətli izleyiciler, kanala abone olup like etmeyi unutmayın. 2 gündür nəvəmin səhhəti ilə bağlı müalicə alması üçün Əbülfəz Qarayev adına 2 nömrəli uşaq xəstəxanasında qalıram. Çox təəssüf ki, xəstəxananın istilik şəraiti və sanitariya qaydaları yoxdur. Demokrat az xəbər verir ki, bu sözləri əməkdar artist Mehriban Xanlarova sosial şəbəkədə yazıb. Nəvəsinin xəstə olduğunu və tibb müəssisəsinə yerləşdirildiyini bildirən aktrisa onun yanında qaldığını deyib. Xanlarova tibb mərkəzinin şəraitsizliyindən gileylənib. 2 nömrəli uşaq xəstəxanasında soyuqdan tir-tir əsirik. Bilmirik uşağın qayğısına qalaq, yoxsa soyuğun dərdini çəkək. Arada görülüb ki, xəstəxananın yemək hazırlayanı həm sanitariya işlərinə baxsın, həm də gəlib xəstə körpələrə yemək paylasın. Virusun yayıldığı bu vaxtda nə dərəcədə düzgündür?